Yanvarın 13-də gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən lentə aza verilən məlumata görə Bakıda və Abşeron yarımadasında gün ərzində ara bir yağıntılı olacağı, gündüzdən bəzi yerlərdə sulu qara, qara keçəcəyi gözlənilir. Gün ərzində güclü şimal-qərb küləyi əsəcək. Havanın temperaturunun anomal gedişi gözlənilir. Belə ki, 12-dən 13-ünə keçən gecə və gündüz 4-ə ya yaxın isti, axşam saatlarında 0-ə ya yaxın olacağı gözlənilir. Atmosfer təzyiqi 752 mm civə sütunundan 765 mm civə sütununa yüksələcək. Nisbi rütubət 75-85 olacaq. Azərbaycanın rayonlarında arıb ir yağıntılı olacağı. Bəzi yerlərdə sulu qar, qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var, bəzi rayonlarda arıb duman olacaq. Gəl küləy ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 2-dən 3-dək isti, gündüz 4-8 isti. Dağlarda gecə 2-7 şaxdadan gündüz 2 şaxdadan 3-dək isti olacaq.